rayon mərhələsində 3642 pedaqoji mühazirə dinlənilib və onlardan 182-si seçilərək respublika ölkə mərhələsinə təqdim olunub. Və ölkə mərhələsində də Təhsil Nazirliyinin işçi qrupu tərəfindən oxunmuş 155 pedaqoji mühazirə ölkə mərhələsində iştirak üçün proqrama daxil edilmiş. Bilirsiniz ki, 70-ə yaxın mövzuda mühazirələr hazırlanması təklif edilmişdi və bu mühazirələr 18 bölmədə dinlənilib və bizim bugün artıq 107 nəfər seçilmiş müəllimimiz var. Bunlardan 13 nəfəri birinci yerə, 17 nəfər ikinci yerə, 24 nəfər üçüncü dərəcəli yerə layiq görülüb və 53 nəfər tərifnamə ilə təltif edilib.